Bugünə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən bildirilib ki, oktyobrun 23-də hava şəraitinin narabit yağıntılı, bəzi yerlərdə isə leysan xarakterli olacağı gözlənir. Lakin səhər bəzi şəhər ətrafı ərazilərdə qısa müddətli az yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 8-10, gündüz 14-18 dərəcə isti təşkil edəcək. Rayonlarda bəzi yerlərdə hava şəraitinin yağıntılı olacağı, şimşək çaxacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənir. Lənkəran-Astara zonasında leysan xarakterli olacağı ehtimalı var, ara bir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-8, gündüz 14-18 dərəcə isti. Dağlarda gecə 1-4 dərəcə şaxda, yüksək dağlıq ərazilərdə 6-11 gündüz 1 dərəcə şaxdadan 4 dərəcəyədək isti təşkil edəcək.